Deyirlər, karvan üst tutub Şama gedir. Nizələrdə başlar, başları aparırlar nizələrlə. Gəldilər, çatdılar bir məntəqəyə. O məntəqədə diyandılar. Məntəqədə diyanandan sonra bir nəfər keşiş çıxdı, rahib çıxdı. Rahib çıxdı, diyandı karvanın qabağında. Gördülər, rahib diqqətlə baxır. Baxdılar ki, bu hara baxır. Gördülər, bir baş var, ona baxır. Çox diqqətlə baxır rahib. Xristiyandır. Dedilər, hara baxırsan? Dedi, o nizədəki başa baxıram, nə qədər gözəldir o. Nə qədər nuraniyyət var onda. Siz Allah, o kimin başıdır? Cavab verdilər rahibə ki, o Hüseyn ibn Əlidir. Əli balası Hüseynin başıdır. Dedi, yəni Peyğəmbər balası Zəhra, Zəhra balası Hüseyni deyirsiniz? O Hüseyndir bu Hüseyn. Dedilər, bəli. Dedi, vallah İsanın əgər bir dənə balası olsaydı, o qədər əzizləyərdi onu. Bəs niyə bunun qədrini bilmədiniz siz? Biz rahib neynədi? Getdik öz evindən. Nə qədər pulu var idi, gətirdi pulu, tökdü bunların qabağına. Dedi, sizə and verirəm Allaha, bu pulları götürün. Heç olmasa bir iki dəqiqəlik o başı verin mənə, o başa baxım doyunca. Pulu verəndən sonra başı verdilər buna. Deyir, rahib baxır başa, doya bilmir. Rahibə o tərəfdən deyirlər, başı qaytar. Deyir, bir dəqiqə deyanı səbr eləyin. Adam o başa, nə bilim, valla mən necə baxıl, bilmirəm, nə deyim. Adamın taqəti olar məgər, Hüseynin başına baxasan o şəkildə. Deyir, ondan sonra Hüseynə baxdı, baxdı, rahib ağladı, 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 ondan sonra dözə bilmədi. Dedi, Hüseyn, mən sənin nökərinəm. Hüseyn, eşidirsən məni yoxsa yox, şəhadət verirəm, daha mən xristiyan deyirəm, müsəlmanam. Kəsik baş bir xristiyanı müsəlman elədi. Amma o tərəfdəkilər ayılmır. Bu gecə idi, ay Hüseyn sevərlər, ay Zeynəbin aşiqləri, ay Zeynəbi tənha qoymayanlar. Canım qurban olsun sizin canınıza, valla. Bu gecə idi ki, deyirlər, axşam vaxtı xeymələrə od vurdular. Odla vurdular, yandırırlar xeymələri. Xanımlar biri o yana qaçır, Ümmü Gülsüm o yana qaçır, Zeynəb xanım bu yana qaçır. Balca qız uşaqları o tərəfə qaçır, hərə bir tərəfə qaçırdı. Düşmənlərdən biri deyir, mənim bir dənə uşaq gördüm orada, balaca qız uşağı idi, ürəyim yandı ona. Bilmirəm, bu düşməndə atifi istər oyandı yoxsa yox. Deyir, gördüm, ətəyi od tutub yanır, bu da qaçır. Deyir, dözə bilmədim, qaçdım onun ətəyin, deyir, söndürüm, qaçdım ona tərəf, deyir, uşaq başını tutdu, deyir, nə olar, vurma məni, yetiməm, yetiməm, Hüseynin yetimiyəm. Dedim, bala, vurmağa gəlməmişəm, odumu söndürmək istəyirəm. Rüqəyya, əziz canıma bizim canımız qurban olsun. Kaş olaydıq orada, qoymayaydıq sənəm ətəyin od tutub yanaydı. Xanım Zeynəb deyir, axşam vaxtı, gecə vaxtı namaz qılır, kirikət qılır, çönür, baxım görüm uşaqlar hardadır. Görür uşaqlar oturub, yenə kirikət qıldı. Yenə kirikət qıldı, bir də qalxdı ayağa, gördü uşaqlardan biri yoxdur, balalardan biri yoxdur. Dedi, balalar görəsən hara gedib bu bala? Yəqin ki, qətilgaha tərəf gedər. Deyib, baxdı, gördü, bala gedib əyləşib bir kəsik başın kənarında. Baxır başa, deyir, başa baxır, tanıya bilmir. Deyir, sən mənim atamsan yoxsa yox. Ax, səndən atamın iyi gəlir. Əgər atamsan, al da məni ağuşuva, yoruldum axı mən, nə olar? Deyir, bir kəramət baş verdi, o kəsilən damarlardan səs gəldi. Rüqəyya, qızım, salamı çatdır məni sevənlərə. Və çatdır, harada şəhid gördülər, məni xatırlasınlar ilk. Harada qərib gördülər, birinci məni xatırlasınlar. Harada qərib gördülər, birinci məni xatırlasınlar. Karvan gəldi, çatdı Şamə. Ey, kaş çatmayaydı bu Şamın xarabasına. O xarabalığa gəldi, çatdı. Rüqəyya diyanıb xarabalığın kənarında, da Rüqəyyadan deyim də bir kəlmə, bugün Rüqəyya gecəsidir. Rüqəyya gecəsidir bu gecə. Deyir, Rüqəyya diyanıb o tərəfdən Şamlı bir dənə qız gəldi, təni elədi Rüqəyyanı. Dedi, Rüqəyya, məni bir dənə dua elə. Dedi, nə dua eləyim səni? Dedi, dua elə, Allah məni sənin günüvə salmasın. Nə gündür bu yaşayırsan sən? Deyir, Rüqəyya ağlaya-ağlaya gəldi Zeynəb xanımın yanına. Dedi, bibi, mənə nə olub ki, bunlar məni bu cünə təni eləyirlər? Gecə bir vaxt idi, Rüqəyya oyandı.
ağlaya-ağlaya oyandı. Zeynəb xanım da oyandı. Dedi, qızım, niyə ağlayırsan? Dedi, əmi, bibican, əmməcan, bibican. Acdığım öz yerində atam yadıma düşüb, atam yadıma düşüb. Nə olaydı, bir dənə atamı görəydim. Dedi, Rüqəyya, narahat olma. Dedi, istəyirəm, atam həmişə mən yatmamışdan qabaq gəlib məni nəvaziş eləyərdi. Ax, atam niyə məni nəvaziş eləmir? Çox ağladı şiddətlə. Yezid bu səsi eşitdi. Yezid qışqırdı, bu kimdir belə? Bu kimin ağlamağıdır? Dedilər, o Hüseynin üç yaşlı balasıdır. Yetim balası Rüqəyyadır. Dedi, nə istəyir o? Dedi, Hüseyni istəyir. Dedi, apar onu, başı çatdırın ona. Deyir, örtüydə gətirdilər başı xanım Rüqəyyaya versinlər. Zeynəb xanım baxır, deyir, balam öləcək vallah bu an. Deyir, başı gətirdilər, örtüydə verdilər. Xanım Rüqəyya örtüyü açdı. Açandan sonra cibindən bir dənə dəsmalı çıxartdı. Hüseynin qanlı üzün silməyə başladı. Ondan sonra kürəyin çevirdi, o başa tərəf dedi, ata, bax, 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 qızılın belin necə vurub zəcir. Ondan sonra qolunu açdı, bir dənə qoluma bax, necə zəcir vurdu qamçı ilə. Ondan sonra üzün göstərdi, dedi, üzümə bax, necə sili vurublar. Rüqəyya, kaş deməyəydin silini, kaş silini Hüseynin yadına salmayaydın. Ay Fatimə, ya Zəhra, canımız sənə qurban olsun. Deyir, onu gördülər, Rüqəyya yıxıldı yerə. Zeynəb gəldi, baxdı, dedi, Ümmü Gülsüm, Rübab, balam öldü. Balam öldü, gəlin çatdırın özbizi. Rüqəyyanı yerdən götürdülər, aparsınlar dəfn eləməyə. Kafirlər o tərəfdən qışqırdı, onlar o tərəfdən qışqırdı. Biz kafirin qızın qoymarıq müsəlman qəbir sandığında bastırsınlar. Rüqəyyanı gətirdilər, xarabədə yer qazdılar, gətirdilər balanı qoydular. Balanı qoyandan sonra qəbrə İmam Səccad deyir, gördüm Zeynəb qalxmır qəbrin içindən. Gördüm qalxmır, biraz üzümü çevirdim, gördüm Rüqəyya, Zeynəb qoyub Rüqəyyanın üzünə üzünü. Deyir, qızım Zəhr, qızım, qızım Rüqəyya. Qızım Rüqəyya, şimrin əlində yorulan balam vay, balam vay. Qamçılar altında yorulan balam vay, balam vay. Qızım Aton Hüseynə salamı çatdır, dinən əmanət və sahib çıxa bilmədim, məni bağışlasın. Ay Rüqəyya, canımız sənə fəda olsun. Rüqəyyanı o gün dəfn eləyən yox idi, az adam idi. Amma Rüqəyya, gəl bizim məclisə. Gəl gör, aşıqların necə yığışıb bugün, dərdlərin ondan aşıqlar. Ay Rüqəyya, canımız sənə fəda olsun, axır sözlərim. Axır günlər, hacətlər bizi almamışsa, üzvizi tutun Rüqəyyaya tərəf, salam verin, deyin, Rüqəyya, səni çox istəyirik. Zeynəb can, səni çox istəyirik, ələ lənətullah, ələl qavmi zalimin. Xəstə yatan yaralı çöllərdə özüm inadə Hüseyn, başım cidadə Hüseyn, tüfağımız dağılıb bu Kərbəladə Hüseyn. Yaralı qardaş, yaralı qardaş oyan, oyan, yaralı qardaş oyan, vəfalı qardaş oyan. 40 gündür baş qarası, dil yarası salıb bizi dildən Hüseyn. Hər gün, hər ləhzə hər an oldu giran bu 40 günü ildən. Ey şahit eşnə cigər, alma xəbər,
xərabəm mənzildən Hüseyin məndən xərabəni soruşma niyə Mən o iyadə salam Ay qapı ağzında mənə girəndə xəstəm var deyən Ay məriz yolar Bir yerə yetişmişəm gələk alaqa Mən o iyadə salam Saraldı soldu lalam Rügəyədən nə deyim Acından öldü balam Yaralı qardaş oyan Buna bax 40 gündü dərbədərəm Gözümün qabağına gətir cinən Özün dayanmışsan Hüseynin qəbrinin kənarında Bir yol özümü təsəvvür elə Bir yol da xanım Zeynəb diyana İmam Hüseynin qəbrinin kənarında O deyir ha Hüseyin 40 gündü dərbədərəm Xun cigərəm Əsiri hüdvanəm Qol bağlı şam o səhər Didə sitər Qəmündə giryanəm Sınam bu dağı güləm Görünməyibdi güləm Qardaş qocalmışam mənə bax O sən görən dögüləm Yol yana yana dönə ya Hüseyin Qocalmışam mənə bax o sən görən deyiləm ay qardaş O sən görən deyiləm Qocalmışam peyğəmbər qəbzi ruh oldu mənim rəngim saralmışdı Anam dünyanı tərk etdi, əlim qoynumda qalmışdı Atam başı olub, münşək vücudum qəmlər almışdı Həsən zəhərlənən gündən müsibətlər çoxalmışdı Sənin dərdi fəraqündə yoruldum mən, əyildim mən Hüseyin bunların hamısı başıma gəldi Amma aşura günündə mən qocaldım ay qarda Yana yana dönə ya Hüseyin